Bunu da bilerekten İlham Abdullayev adlı kənd təsərrüfatında işleyen bir şəxs məni çağırıb, güya kiminsə pulu köçüb karta, məni aldadıb, o pulu geri çəkiblər. Mənə heç bir məlumat verməyiblər. Kanalımıza müraciət edən Sabirabad rayon Söl Beşdəli kənd sakini Əliyeva Samirə xanım deyir ki, 2016-cı ildən pay torpaqla bağlı şəhər icra hakimiyyətinə və bələdiyyəyə ona pambıq əkini üçün torpaq verilməsini istəsə də ona torpaq verilməyib. Başqa şəxsə aid torpaq verilərək bələdiyyənin balansında olan torpaq sahələrində əkin olduğu üçün orada müvəqqəti əkin etməsi üçün ona 5 hektar torpaq verilib. Samirə xanım isə pambıq əksə də bəhrəsini görmədiyini və pambıq zavodunun pulunu çətinliklə ödədiyini və dəymiş ziyanı veriləcək olan subsidiyadan çıxaracağını düşünsə də bu məsələdə də aldadıldığını deyir. Vətəndaş onu da bildirir ki, bələdiyyə torpağı kənd sakini olmayan Natiq Dostalev adlı şəxsə 50 hektar torpağı satdığını deyir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Əliyeva Samirə, Sabirabad rayon Söl Beşdəli kəndində yaşayıram. 2016-cı ildən torpaqla bağlı müraciətim olub, tək qadınam, 2-3 evladım var, 2 oğlum var. Yəni torpaqla, fermerçiliklə bağlı müraciət etmişəm rayon icra hakimiyyətinə ki, məni torpaqla təmin edin, pambıq əkim, evladlarımı saxlayayım. Neçə dəfə müraciət eləməyimə baxmayaraq torpaq mənə verməyiblər. Məcbur olub prezident aparatına qədər gedib müraciət eləmişəm. Sonra Sıraqəddin Cabbarov, Sabirabad rayon icra hakimiyyətinin başçısı, kənd icra nümayəndəsinin bələdiyyəni və öz işçilərini yığaraq növbədən kənar qəbul keçirib, mənə torpaqla təmin etmək üçün onlara göstəriş verib ki, torpaqla təmin edin. Gəlmişəm, icra nümayəndəsi 5 hektar torpaq verəcəyik deyib, hal-hazırda bələdiyyənin torpağı taxıl əkin altındadır, hələlik sənə bir torpaq veririk, 5 hektar vətəndaşın torpağıdır, onu əkin bu il götürün, gələn il təzədən sizə torpaq verəcəyik. 5 hektar adına verdikləri torpaq 4 hektar 12 sot, 20 sota yaxın torpaq çıxdı. Nizami kənddə yerləşən Azər Pambıq Zavodu ilə müqabilə bağladım. Onlar gəlib ölçəndə 4 hektar 20 sota yaxın yer oldu. Yəni əzab əziyyətlə əkdim, kollektor su ilə suardım, şirin su olmadığına görə, amma istədiyim nəticəni götürə bilmədim. Zavodun borcunu gücbəli ilə ödədim. Gözümü dikdim, prezident tərəfindən fermerlərə ayrılmış pambığın 10 qəpik subsidiyasına. Nə qədər pul ödəmişsiniz? 2200-dən çox pul ödəmişəm. Onu gözümü dikdim, həmin vəsaiti də bugünkü günə qədər ala bilmirəm. Dəfələrlə müraciət etdim, rayon kənd təsərrüfat idarəsində oldum. Orada Samir Kərimov adlı bir işçi var. Telefonlarımıza cavab vermir, nömrələri koda qoyub, heç bir cavabı yoxdur bizə. İcra hakimiyyətinin işçilərinə zəng edirik, oradan da bir cavab yoxdur. Bütün nömrələr koda qoyulub, yəni bizə cavab vermirlər. Yəni mən məcburən Kənd Təsərrüfat İdarəsinin qaynar xəttini yığdım. Oradan bir xanım mənə məlumat verdi ki, sizin kartınıza 194 manat pul köçüb, onu dekabrın 30-unda almışsınız, dedim bəli. Dedi, qalan pulu biz geri çəkmişik. Soruşdum niyə, dedi ki, siz o torpaq örüş yeri gedir. Dedim, axı bu vətəndaşın adına olan torpaq pay torpağıdır. Bu necə örüş yeri gedə bilər? Dedi, ora örüş yeridir. Ona görə o kartdan pulu geri çəkmişik. Çünki onlar mənə silitir pulu, gübrə pulu vermişdilər. Yəni torpaq pulu vermişdilər pambıq əkini ilə bağlı. Ona görə həmin məbləği hesablayıblar 880 manat pul tutub. O məbləği çəkdilər geri, 194 manat kartda pul qaldı. Bunu da bilərəkdən İlham Abdullayev adlı kənd təsərrüfatında işləyən bir şəxs məni çağırıb, güya kiminsə pulu köçüb karta, mənim razılığımdan o pulu geri çəkirdilər. Mən də orada ərzə ilə razılıq vermişəm ki, o pul geri çəkilsin. O indi bilirəm ki, o həmin pul imiş. Məni aldadıb o pulu geri çəkiblər. Mənə heç bir məlumat verməyiblər. Mənim bir dənə müraciətim odur ki, mənə torpaq verilsin. Mən 2 dənə uşaq saxlayıram. Yəni istəyirəm ki, o bələdiyyə torpağına, bələdiyyənin ən münbit torpağı satılıb Sabirabad rayonunda yaşamayan bir insana. Mən özüm o kəndin sakini olaraq, mən torpaq deyə-deyə qalmışam. 6 ildir, 5 ildir, 6 ildə keçib. Amma ora kənar bir şəxs, Natiq Dostəliyev adlı bir vətəndaşa 50 hektar torpaq satılıb, bələdiyyənin torpağı satılıb. Həmin bu müqabilə də həmin o Natiq Dostəliyevin adına oldu. Gətirdilər müqabilə bağlananda ki, nəsə problem çıxdı ortaya. Dedilər ki, Natiq Dostəliyevin adına bağlanmalıdır bu. Mənim pambıq müqabiləm, bəli, pambıq əkinim Natiq Dostəliyevin şəxsiyyət vəsiqəsi ilə bağlandı. Yəni, bu əgər Kənd Təsərrüfatı Nazirliyində bu örüş yeri çıxıbsa, bunu Sabirabad rayon Kənd Təsərrüfat İdarəsi niyə bilməyib? Yəni, icra nümayəndəsi niyə bilməyib ki, bu örüş yeri kimi yazılıb? Mən bir dənə subsidiyamı tələb edirəm.
haqqımı tələb eləyirəm, halal zəhmətimi tələb eləyirəm. Torpaq təklif bu ilki həmin yeri bir də təzədən mənə veriblər ki, bura, bu il yenidək. Mən bura MKT ilə müqabilə bağlamışam Axtaçıdadır, Sabravadarın Axtaç kəndində. Yəni bu il, gələn il yenə başıma bu hadisə gələcəksə, bu iş gələcəksə mən müqabiləmi pozmalıyam. Şum da olunub. Mən indi o şumun xərcini necə geri qaytaracağam? Mənə elə bir yerdən torpaq verdilər ki, mən orada deyərəm ki, bəlkə 25 ildir orada heç nə əkilmir. Elə bir yerdə var ki, icra başçısının birinci mavini yanlış məlumat vermişdi, güya 10 hektar sualtı yerdə mənə torpaq verilib, mən qəbul etməmişəm. Həmin yer bugünkü gün kəndin qəbristanlığıdır, çünki ora heç cür su çıxmır, ora kənd qəbristanlığını saldılar. Yəni bu ildə verilən yer mən qani etmədi, çünki heç bir yerdən ora, heç kollektordan şor su ilə də ora suvarılmır. Bir dənə xahişim odur ki, mənə torpaqla təmin eləsinlər, mən də iki dənə evladımı saxlayayım. Hər biri hərbiçi olmaq istəyir, məktəbini oxumaq istəyir. Yəni buna görə mən xahiş eləyirəm, məni təmin eləsinlər torpaqla.